Hacı Qabulda avtomobil piyadanı vuraraq öldürüb. Hadisə ötən gecə Bakı-Qazax magistral yolunun Qarası və Padar kəndləri arasında baş verib. Avtomobillərin qarşısına çıxan hələlik kimliyi məlum olunmayan piyadanı Ford markalı yük avtomobili vurub. Daha sonra arxadan gələn bir neçə maşın onun üzərindən keçib. Vurulan piyada tanınmaz hala düşüb. Onun meydi məhkəmə tibbi ekspertizasına təhvil verilib. Faktla bağlı Bakı Dövlət Yol Polis İdarəsi tərəfindən araşdırma aparılır.